Salam, hər vaxtınız xeyir. Gözəl YouTube izləyiciləri. Mən Maksud Mahmudov, həmişəkimi sizlərin qarşısındayım. Bu günləri mən Azərbaycanda elə bir ailə yoxdur ki, elə bir nəsil yoxdur ki, Azərbaycan Ədliyyə Nazirliyi məhkəmə sektoru ilə üzləşməsin və oradakı haqsızlıqları elə bir deyərdim, ailə də olmasa elə bir nəslin nümayəndəsi yoxdur ki, məhkəmə hakimlərinin haqsızlıqları ilə üzləşməsin. Hə, Ağadda oğlan İlham Əliyev, deyirsən mənə deyin, mənə çatmır, mənə zəng eləyin. Mən deyərdim ki, sizə zəng yox Sizə bu həmişəki bu özbəy jurnalları var. Bununla da desə, sizə çatsa da sizin gücünüz çatmaz. Düzgünlüyə tərəf qərar verəsiz. Deyəcəksən, Maksud Mahmudov, sübut elə. Bizim adımızı üstümüzə qoymuşuz da, vətən xaini. Mən heç vaxt siyasətçi olmamışdım. Və mənim timsalımda o qədər, bəlkə bir Minlərlə adam var ki, haqqı tapdalanıb, başını götürüb Azərbaycandan qaçıb və olub siyasətçi. Çünki Azərbaycanda hansı məmur, hansı nazirin qapısını döymüsən, onun ərizəsinə, şikayətinə baxıblar. Heç kimin barmağı qatdı İlham Əliyev. Mən bu günləri, bəlkə də kimlərsə deyər ki, öz problemimi nə işıqlandırırsan, qətiyyən yox. Mən öz problemlərimi ışıqlandırmıram. Heç ışıqlandırmaq da fikrim yoxdur. Mən başımı Azərbaycandan götürüb gələndən sonra mənim Batandaq qəsəbəsində, bax, 2-12 sot, bax İlham Əliyev, aç gözlərini diqqətlə bax. 2 kub çalır, alınıb. Tarixi ilə deyəcəm mən sizə. Biri alınıb 16-cı il, 23-ü 12-ci ay 16-cı ildə. Biri də alınıb 27-ü 12-ci ay, o da 16-cı ildə. Buyur, İlham Əliyev, bu sizin əmlak komitəsi. Bugünkü gün sizin yanında Azərbaycanın ən böyük makleri. Nədir o? Kamran. Kərəm. Kərəm Həsanov nədir? Bəlkə faməsinsə. Onun qolu ilə onun idarəsi verib də. Mən gələndən sonra ləğv elədiniz ki, bu qeyri-qanunudur. Ali məhkəmə, orada bir şərəfsiz oturub, Ramiz Rızayev. Ağa qara, qarıya ağ deyən. Qərar verdi ki, ləğv olundu da bu qeyri-qanunudur. Yaxşı, ləğv olundu, olundu. Ləğv olundu, olundu. Mən alqı satqıda bura ən qədər sayını da edirəm, ən qədər pul vermişəm notarialını. Bu nə tər olur? Deyirsən ki, get aldığın adamdan al ilə. Aldığım adam bir qardaş, mən verdiyim kupça almışsan da. Əgər yer qeydirməkdirsə, kupça necə aldın? Bunu da qoyduq bir qırağa. Bu işlə bağlı mənim bu çıxışımın məğzi nədir? Hamımız bilirik ki, məhkəmə strukturu şərəfsiz yığınağı, beqeyrət yığınağıdır hakimlər. Ancaq onlar kim ki düz söz dedi, onların həbsi ilə məşğuldurlar. Kim ki hakimiyyətin haqqında bir negativ söz dedi, onların iş verməklə məşğuldurlar. Qayda qanun bularlıq deyil. Bunu qoyduq qırağa. Azərbaycanın baş prokuroru Kamran Əliyev. Mən sizi tanımıram. Amma görürəm ki, bu Karalovun nənəsi erməni, Dusi oğlu Karalovun yolunu gedirsən. Bu iki kupçaları Bakı Şəhər prokurorluğunun müstəntiqi Vaqif Süleymanov yoxlama apardı. Mən dammıram. 30 min dollar məndən pul aldı. Dedi ki, Azərbaycanda düzgünlüyü sübut eləmək üçün pulsuz iş keçmir. Özün gözəl bilirsən. Korrupsiyada prokuraturan böyük olmuşsan. Yəni, əsl korrupsiyada prokuraturadan gəlir.
Yaxşı, mənim kursamı ləğv elədilər, elədilər. Gözəl. Vətən xainiyyəm da Azərbaycanda torpaq ola bilməz. Düz sözü deyən adam. Yaxşı, Vaqif Sulaymanov mənim 30 bin dollarımı niyə vermir? Hə? Kamran Əliyev. Bundan ikinci dəfədir mən bu haqda sizə müraciət edirəm. Yoxlatdır. Pulun verməyində sizin Yasama rayonun prokuroru Sahibəli. Köhnə müstəntiq, baş müstəntiq. Onun iştirakı ilə olub. Vaqif Süleymanov niyə görə, əgər mənim kupçalarım səhvdirsə, aldığı pulu versin də. Niyə eləmir? Hə, Kamran Əliyev? Hə, bu sözlər sizə sərf eləməz axı. İndi də görüm Kamran Əliyev. Deyirsən ki, mühacirlər kimlər söyür özləri bilər. Azərbaycandan başını götürüb qaçan vətən xainləri ana, bacı, arvad uşağı söyürlər. Kim söyür? Allah canını sağ eləsin. Özü bilər. Mən qatışmıram onun söyməyini. Mən ki, adam balası kimi ikinci kərə müraciət edirəm. Kupçalarımı ləğv elədilər. O, olmalıdır da. Halbuki torpaq komitəsinin peçatı ilə. Halbuki bax, bu kupçaları ləğv elədik. Nə var, nə var, Maksud Mahmudov. Nə var, nə var, vaxtı ikən İlhamı dəstəkdi. İlhamın və onun simasında olan ətrafının haqsızlıqlarını gördü, tüfürdü, çıxdı, getdi. İndi cəmaat öz haqqını deyəndə deyir, İlhamın xəbəri yoxdur. İlhamla irəli ətrafı hamısı taxsırkardı. O sözü mən də deyirdim də. İndi hamı öz haqqını tələb eləmək üçün istər Sovetski cəmaatı, istər qazilərimiz, istər şəhid anaları, istər tərtər hadisələrinin valideynləri, istər, hamısı neynəsin? Görür ki, bunları minib çapırlar. Bir söz deyirlər, İlham Əliyevlə Mehribanın xəbəri yox, onlar gözəl insandır, onlarla irəli ətrafı pisdir. Ara qorxularından deyirlər də. Bunu da mən deyirdim 2017-də, bu cəmaat demirdi. Mənə deyirlər, Maksud girir, yaltaqlanır. İndi bütün Azərbaycan bunu deyir. Bunu sizlər gətirib bizim Azərbaycanı, düzgünlüyünü, haqqını tələb eləyənləri sizlər bu yola əl gətirirsiniz, İlham Əliyev. Mənim bugünkü çıxışım, hamı bilir Ramiz Rzayev Ali Məhkəmənin sədri çaqqaldı. Onu hamı bilir. Amma Kamran Əliyev, mən sizin haqqınızı tanımıram sizi. Mən ancaq tanıdığım, iş gördüyüm adamlarla danışıram. Bunlar ikinci kərəmdir. YouTube portal saati ilə görüntülü şikayət edirəm. Niyə görə sizin, mən Azərbaycanda olanda 2017-ci ildə məni çağırırlar Bakı şəhər prokurorluğuna, kupçalar deyirlər ki, yer almışsan, nə qədər almışsan, yoxluyurdular. İşte kupçaların düzdür. Əgər mən səhv idimsə, bu kupçalar qeydirmək etsə, niyə məndən pul aldılar? Dedilər ki, sənin yerin düzdür. Mən çıxıb gələndən sonra, mən başımı götürüb qaçandan sonra ləğv edirlər. Yaxşı, ləğv elədin, gözəl. Kamran Əliyev, mən isə Azərbaycan Respublikasının baş prokuroru. Bundan ikinci kərə müraciət edirəm. Məndən sizin baş prokurorluq yox, Bakı şəhər prokurorluğundan birinci mərtəbəsində Vaqif Süleymanov məndən içəridə saxlatdırıb, səniyə həbs etdirək yerləri zor güclə deyərdim. Bəli, rüşvətdir. Amma dedim, zor gücünə bıraxdırmadı. Həmin sahibəlinin vasitəsi ilə 30 min dollarımı niyə vermirlər? Nəyə görə? Əgər siz deyirsiniz ki, sizin prezidentiniz, sizi ora təqdim edən prezident deyirsə, mənə siqnal verin. Mən ilk öncə sizə deyirəm. Aid eləyin. Əgər olmasa, mən istəməzdim anabalı söhüşü söyüm. Deməli, görünür ki, bu söyənlər hamısı düz eləyir. Əzlər, sağ olun. Bir daha mənə vaxt ayırdığınıza görə sizlərə minnətdaram.